Futbol nəzəri YouTube kanalımda hər birinizə xoş gəlirəm. Bugünkü videomda sizə yeni transfer olan Roman Baskı daha yaxından tanıyacağıq. Əvvəla videomda başlamazdan öncə, daha çox belə videoların davamı görməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə başlayaq. Fransa nifuzunun 20 neftlə bağlı ittihamları sürüb. Bildirilib ki, başqılar Havran Yarımada Fətrisi Roman Baskın transferini bitirmək üzrədir. Xəbərdə Fransalı oyunçu ilə ikiliq müqavilə imzalanacağı deyilir. Hans-in Roman Bask bu gün keçiləcək olan Neçti Dinamo Televizyon oyununu izləmək üçün başıda olduğu bildirilir. Roman Bask 1995-ci ildə Fransada anadan olub. Boyu 184 santimetrdir. Gənclik karyerasına 2012-ci ildə Rouen klubunda başlayıb. Daha sonra 1 il Quiller Rouen-da çıxış edib. Futbol həyatına 2014-cü ildə Quiller Rouen-da başlayıb. Burada 92 oyunda iştirak edib. Dostlar 2018-ci ildən Lahavre klubuna transfer edilib. Məlumat üçün bildirim ki, Roman Baskın bazar dəyəri 800.000 avrodur və onun Lahavre klubu ilə 2022-ci ilə kimi müqaviləsi var. Bu deməkdir ki, Neftçi bu futbolçu üçün 800.000 avro ödəməli idi. Roman Bask son mövsüm Lahavrın heyətində 35 oyunda 3 qolla yadda qalıb və 2763 dəqiqə meydanda olub. Roman Bask ömrü 750 çoyunda meydana çıxıb Bu oyunlarda 14 qolla yadda qalıb. Hə də dostlar, videomuz burada bitir. Bugünkü oyunda Neftçiə də uğurlar arzu edirəm və siz də videonu bəyəndisə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Yenidən çıxdırmaq ümidi ilə sağ olun və salamat qalın.